Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 150 kilometrlik radiusdə izlənilən atmosfer proseslərinə əsasən 23 fevral saat 10 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində buludlu hava şəraitinin üstünlük təşkil edəcəyi, əsasən yağmursuz keçəcəyi, lakin Bakı və Abşeron yarımadasının bəzi yerlərində zəif çiskinli olacağı proqnozlaşdırılır.